Şimali Kipirtüş Respublikası ilə ölkəmiz arasında əlaqələrin yeni aspektdə inkişaf eləməsinin ən başlıca səbəblərindən biri, bildiyiniz kimi Türk Dövlətlər Təşkilatına artıq Şimali Kipirtüş Respublikası gözləmçi üye olaraq qatılıbdır və artıq Türk Dövlətlər Təşkilatı çərçivəsində ölkəmizin və təşkilata üzv dövlətlərin arasındakı bütün iş birliklərində iqtisadi münasibətlər, təhsil, siyasi münasibətlərdə də artıq Şimali Kipirtüş Respublikası öz yerini alacaqdır. Bu səfərin də əsas məqsədi Bakı şəhərində keçirilən Şimali Kipir Mədəniyyət və Tanıtım günləridir və eyni zamanda Azərbaycanda bir sıra ictimai tədbirlərdə Şimali Kipirtüş Respublikasının prezidenti Ersin Tatar iştirak edəcək. Bugün Kıbrıs'tan ölkəmizə 200-ə yaxın böyük bir heyət gəlib. Bunlar içərisində xüsusilə vurğulamaq lazımdır ki, Kuzey Kıbrıs Türk Cümhuriyyətinin baş naziri Ünal Üstel, Şimali Kipirtüş Respublikasının mədəniyyət naziri və baş nazirin mavini Fikratoğlu da var. Bu heyət həm bir yerli ictimai siyasi bir heyətdir və eyni zamanda hökuməti təmsil edən dövlət nazirləridir. Bunlarla da birlikdə Kıbrıs'ın iş adamları, Kıbrıs'ı təmsil edən universitetlərin rektor və nümayəndələri, turizm şirkətlərinin nümayəndələri ölkəmizdədir. Əlbəttə ki, biz hər birimiz istəyirik, arzuluyuruq, sevinirik ki, Kıbrıs'la Azərbaycan arasında ictimai münasibətlər gələcəkdə, yaxın gələcəkdə diplomatik münasibətlərə çevrilsin. Ancaq ki, təsadüfü deyil ki, Dağlıq Qarabağ da zəfəri əldə etdiyimizdən sonra dünyanın müxtəlif güclərinə məxsus qeyri-hökumət təşkilatları və müxtəlif təşkilatlar Azərbaycanın əleyhinə iş aparırlar. Bizim bugün Şimali Kipirtüş Respublikası ilə yeni müstəvidə əlaqələrimizin yaranması daha çox Türk Dövlətlər Təşkilatında Kıbrıs'ın təmsil olunmağı ilə bağlıdır. Və bugün bizim tələbələrimiz təhsil alır Kıbrıs'ta, iş adamlarımız var, ziyalılarımız var. Yaxın gələcəkdə də eyni qaydada Kıbrıs'ta həm tələbələrin, həm Kıbrıs'ta elm adamlarının yaşamasını, işləməyini arzuluyuruq. İki ölkə arasında münasibətlərin, əslində ictimai münasibətlərin tarixi dərindir. Ancaq artıq yeni əsrdə, yeni ildə, bu yaşadığımız tarixdə Kıbrıs'ın Azərbaycan hökumətləri arasında da əlaqələrin varlığından söz edə bilərik. Sadəcə sentyabr ayında Şimali Kipirin 3 dövlət naziri ölkəmizə səfər ediblər. Burada müxtəlif görüşlər keçirdiblər. Yenə bütün bu görüşlər Türk Dövlətlər Təşkilatının çətiri altında baş tutubdu. Bundan sonraki münasibətlərimiz daha da irəliyəcək, daha da yaxşı olacaq və gələcəkdə iki ölkə arasında qarşılıqlı əməkdaşlıq yeni bir müstəviyə daşınacaqdır. Bizim bu məsələlərdə bir narahatçılığımız var. Birinci narahatçılığımız nədən ibarətdir? Bildiyiniz kimi ölkəmiz ilk dəfə deyil Şimali Kipirdən belə bir heyətə ev sahibliyi eləyir. Bunun tarixini unutmamaq lazımdır və vurğulamaq lazımdır. Yeni nəsil üçün bu səfər yeni ola bilər. Ancaq unutmaq lazım deyil ki, Azərbaycan xalqı, Azərbaycan dövləti yenə cənab prezidentimizin qayğısı ilə illər öncə də Kıbrıs'tan Azərbaycana belə bir heyət gəlib. Azərbaycandan da qarşılıqlı bir səfər həyata keçirilib. Hətta o səfər birbaş reisinə olub. Ancaq bu səfərlər sadəcə qəzet səhifələrində qalıb. İnternetdə, mediada qalıbdır. Bu səfərlər qarşılıqlı real əmələ çevrilə bilməyibdir. Obyektiv və subyektiv səbəblərdən dolayı. Amma bugün bu baş verən bu səfərin biz istəyirik ki, gələcək olsun, qalıcı səfərlər olsun və qalıcı iş birlikləri gətirsin. Kıbrıs'ta bugün təhsil sektoru, ali təhsil sektoru ölkənin lokomotividir. Əsas aparıcı gücüdür. İki ölkə arasında təhsil sayəsində əməkdaşlıq üçün böyük perspektivlər var. İkinci, Kıbrıs'ın böyük turizm təcrübəsi vardır. Azərbaycandakı turizm orqan, belə deyək, müəssisələri, İAŞ müəssisələri Kıbrıs'ın təcrübəsindən yararlana bilər. Eyni zamanda da Kıbrıs Azərbaycanın dövlətçilik təcrübəsindən yararlanmalıdır. Baxmayaraq ki, Kıbrıs dünya müstəqilliyini bizdən çox öncə elan eləyibdir. Ancaq diplomatik olaraq tanınmadığı üçün beynəlxalq əlaqələr sahəsi xüsusilə inkişaf eləməyib.
Azərbaycanın dövlətçilik təcrübəsini öyrənib orada tətbiq eləməlidir. Biz necə təhsil təcrübəsini öyrənək istəyiriksə, onlar da bizim dövlətçilik təcrübəsini öyrənməlidir ki, əlaqələr qalıcı inkişaf eləsin. Sadəcə bura bir heyətin gəlməsi ilə, gözəl rəsim çəkməsi ilə, sosial mediada paylaşması ilə bu münasibətlər qalmamalıdır. Ancaq bunun üçün də daha qalıcı, daha inkişaf eləmiş münasibətlər üçün də gerçəkdən də Azərbaycan və Kıbrıs işbirliyinə töhfə verən insanlar bu işin içərisində olmalıdır. Daha çox Kıbrıs'ta bugünə qədər 30 ildir Kıbrıs'ta hər platformda Azərbaycanın səsi olan, Dağlıq Qarabağın işğal faktını təbliğ eləyən, tanıdan, haqq səsimizi hayqıran Kıbrıslı qardaşlarımızı da unutmamalıyıq. Eyni zamanda da Azərbaycanda 30 ildir Kıbrıs'ı Qarabağsız görməyən, Qarabağla bağlı necə siyasi, istimai münasibətlərdə çalışmış insanlarımız var. Bugün onlar da diqqətdən kənarda qalmamalıdır. Çünki ümum dünyada formalaşan yeni türk milliyyətçiliyi ideyası var. Yeni türk milliyyətçiliyi fikirləri bugünə qədər türk milliyyətçiliyinə, Türkiyə-Azərbaycan birliyinə, Türkiyə-Azərbaycan Kıbrıs birliyinə əmək vermiş insanları kölgədə qoyur. Bu yeni növ milliyyətçilik modelidir. Əslində biz buna qarşıyıq və biz bundan əndişəliyik. Çünki biz fikirləşirik ki, sadəcə publika xatirinə bu işin içərisində olan, mən bir şeyi belə açıqca vurğulamaq istəyirəm. İllər öncə, bu ilə qədər biz mütəmadi tədbirlərimizə Azərbaycanın müxtəlif millət vəkillərini dəvət edirdik. Onlara zəng vuran, şəxsən Kıbrıs'a getməyin, ora separatçı rejimdir, orada gelib çıxış eləməyin deyən millət vəkillərini axşam ziyafətdə görərkən çox sevindim. Hətta az qaldım, yaxınlaşım deyib ki, siz Kıbrıs'ı illər boyunca, biz Kıbrıs-Azərbaycan münasibətləri ilə bağlı çalışarkən, siz buna qarşı olub, ora separatçı rejimdir deyirdiniz. Amma bugün nə gözəl, siz Kıbrıs'ın süfrəsində əyləşmişsiniz. Bunları da unutmamaq lazımdır. Yeni nəsil milliyyətçilikdən bu münasibətləri çəkib, onlardan qoparıb yeni əlaqələr yaratmaq lazımdır. Əslində bunlar zərərli vərdişlərdir. O insanlar bugün Azərbaycanın dövlət siyasi Azərbaycan hökumətinin siyasəti bu məsələ ilə bağlı dəyişibsə, Azərbaycan cənab prezident Türk Dövlətlər Təşkilatında Kıbrıs'ın ora gözləmçi olmasının ən böyük dəstəkçilərindən Türkiyədən sonra ikinci ölkə Azərbaycandır. Digər Türk dövlətləri bununla bağlı əndişə içərisindədir. Cənab prezident bu məsələdə siyasi mövqey, siyasi iradə sərgilədi. Bugün bu siyasi iradə sərgilənir deyə Kıbrıs'a fərqli baxan insanlar çevrilib Kıbrıslı olmamalıdır. Yəni bunların düşüncə, əgər sabah siyasətin mövqeyi dəyişərsə, bunlar yenə köhnə fikirlərində qalacaqlar. Demək istədiyim, ümumi fikrimi çatdırmaq istədiyim məsələ budur. Bu yerlərə asanlıqla gəlib çıxmadıq. Buralara gəlinən qədər çox böyük verilmiş bir mücadilə var. Biz bir anda sabah oyanıb Kıbrıs'ın Türk Dövlətlər Təşkilatına gözləmçi üye olduğunu görmədik. Bura qədər dövlət başçılarının, xüsusilə ictimaiyyətdə fəaliyyət göstərən insanların əməyi var. Və burada yenə xüsusi vurğulamaq istəyirəm. İllər öncə Kıbrıs'la bağlı Bakıda keçirilən tədbirlərdən insanlar qaçarkən, axşam mən burada Şərəf Salon bu tədbirdə gördüm. Bizim böyük şairimiz Sabir Rüstəm Xanlı, millət vəkilimiz hələ o çətin günlərdə belə Azərbaycanın dövlət naziri olarkən Sabir Rüstəm Xanlı o çətin günlərdə Kıbrıs tədbirlərinə qatılıb. Bu ilişkilərin, bu münasibətlərin memarı olan bu tür fikir adamlarımızı, ziyalılarımızı məncə bu günlərdə daha çox xatırlamalıyıq. Bu mənim fikrimdir.